Gəldik çıxdıq əsas mənzə. İndiyən kimi keçdiklərimiz hansına əlbəb edəcəkdir olaraq. Quyumuzdur, durub var içərisindədir. Pump pressure. Durub var pressure. Və hidrat fəzadəsi. Və bizim qızıl qardamız bakım ol tərzini idarəsatik tərzini sabit saxlamaq. Əgər bunu idarə edə bilirsiniz, eləmək istəyirsən. Təsəvvür edin, hər hansı bir halda ki, kik götürdüyü müəyyən səbəblərə görə. Bu kiki mütləq hər dəfə fəzadan və ya daxilə mütləq üsullar var. Kənara atmaq lazımdır, biraz da kənara atmaq lazımdır. Sual olunur bəzən ki, biz quyunu bağlı saxlasaq, uzun müddətli və kiki orada saxlasaq, nə baş verə bilər? Yəni, biz daha yaxşı olarıq, vaxtını qazanırıq. Böyük problemlər əmələ gələ bilər. Böyük problem nədən ibarətdir? Biopini bağlasaq və kiki yerində saxlamağa çalışsa, miqrasiyasına icazə verməsi artıq qalsit ekspand ola bilmədiyinə görə özündəki təzindən bir yerdə yuxarı qalır, özündəki təzik qalır. Təsəvvür edin ki, məsəl üçün, burada bizdə bir 5000 PSI təzik varsa, burada siz müəyyən də bunu saxlayanda gəlir ekspand olmadan eyni həcmdə yuxarı qalır və 5000 PSI qaldırır özündə, eyni təzik qaldırır özündə və artıq bizim qazan zamanı və ya bunun konstruksiyası zamanı ən həssas yerimiz şudur, başmaqdır. Başmağın yüksək təzik düşdüyünə görə başmaqdan yağlanma ola bilər. Ona görə quyunu bağlı halda saxlamaq uzun müddətli məsləhət deyil. Sadəcə danıları götürəndən sonra artıq sistem hazırdır, zaman reytin hazırdırsan və ya ikinci metoda gedirsənsə, zaman reytin hazırdırsan, sürpülasiya başlamaq lazımdır.